artıq dünya ölkələrində Azərbaycan muğamı birmənalı olaraq qəbul edilmiş, dünyanın mədəni iş siyasına nadir əsər tək qorunub və təqdim olunur. 26 avqust tarixi bütün muğam sevərlərin xüsusilə də bu sənət növünü yaşadan və onun təbliğinə daim yaradıcılıq və həyat yolunu həsr edən şəxslərin bayramıdır. Muğam sənəti Azərbaycanın profesional musiqi mədəniyyətinin şifahi irsinin mühüm qismini təşkil etməklə Azərbaycan xalqının mədəni ənənələrində və tarixində dərin köklərə malikdir. Bu mədəni ənənələrin Azərbaycanda köklərinin olması, ölkədə onun daşıyıcılarının sayı, eləcə də onun Azərbaycan bəstəkarlarının, rəssamların, heykəltaraşlarının və şairlərinin tükənməz ilham mənbəyi olan milli mədəniyyətə mühüm rolu ilə təsdiqlənir. Muğam sənəti Azərbaycanlılar tərəfindən milli özünü dərk və özünü eyniləşdirmənin əsasını təşkil edən başlıca mədəni dəyərlərdən biri kimi qavranılır. Bu sənət Azərbaycan ərazisində yaşayan talışlar, dağlı yəhudilər, ermənilər, ləzgilər, gürcülər, avarlar kimi etnik qruplar arasında da populyardır.